أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. أستغفر الله ربي وأتوب إليه. إلهي عبدك ببابك أقامت الخصاصة بين يديك، يقرع باب إحسانك بدعائك. إلهي عبيدك بفنائك، إلهي مسكينك بفنائك، إلهي سائلك بفنائك، إلهي فقيرك بفنائك. أقامته الخصاصة بين يديك، يقرع باب إحسانك بدعائك. فلا تعرض عني بوجهك الكريم يا قابل التواب يا غافر الذنب. نیمه شعبانی روایت چیزی شبهای گدر دی امام رضا آقا بوری امیر علیه‌السلام üç gecəni yatmazdı, ehya elərdi. Oruçluğun 23. gecəsi, fitir gecəsi və nime Şaban gecəsin. Və buyurardı ki, ərzaq və acal, yəni ömrülər bu gecə təqsim olay ta ilin axırına incan. İmam-ı Sadık qəbul etdi ki, atamdan sual oldu fəzilət nimi Şabandan. Buyurdu, hiyə afzalu leylətin bədə leylətil qədr. Leylə-i qədirdən sonra heç gecə bu gecəyə çatmaz. Fiha yəmnəhullah ta'ala li'ibadi əl-ibadə fəzləhu. Bu gecə Allah ehsan eləy öz fəzlin bəndələrinə. Və yəqfir Allahım bə mənnə pərvəndəni kamilən siləy, təmizləy, ondan deyilər ki, istənifəl əməl, işi əvvəldən başda. Həzət bəri, bu gecə bir gecədir, Allah onu biz əhl-i beytə qərar verib Leylətül Qədrin qabağında. Necə ki, Leylətül Qədri Peyğəmbərə qərar verib. Həzət bəri, nə qədər gücüz var, dua eləyin. Bu gecə və Allahı səna eləyin bu gecə və bu gecə əmalı vardı çox faxir, nə xədə insan eləyə bilsə bu gecə Allahla xəlvət eləyə. Peyğəmbərimiz buyurur, mən bu gecə yatmışdım, Cəbrəyil gəldi, dedi, ya Məhəmməd, bu gecə yatıysan? Dedim, ya Cəbrəyil, bu nə gecəsidir? Buyurdu, bu gecə nimi Şabandı, duh قم يا محمد فأقامني مني قلخز دي سورة مني أبارد بقية أنا دي دي باشو قلخز بو جيزة تمام قفلار جوهن قفلاري أتسلي
Abbab-ı Rahmet atsile, Bab-ı Rizvan atsile, Bab-ı Mağfira atsile, Bab-ı Fazl atsile, Bab-ı Tövbe atsile, Bab-ı Ni'me atsile, Bab-ı Cud atsile, Bab-ı İhsan atsile. Bədədi heyvanların tükü. Allah-u Teala bu cezalar için kətən cəhənnəmə getməli diyorsə. Allah-u Teala onları cəhənnəmdə xalas eləy. Əcəli yazı, ruzuları yazı. Və bu gecə göydə nazil olay hər şey için bir il ittifak düşəcək. Dedi, ya Muhammed bu gecəni ehya elə təkbir ilə, təsbih ilə, təhlil ilə, dua ilə, namaz ilə, qiraət ilə, təzərrə ilə, istiğfarla, hər kəs üzr ehya eləsə, bu gecə Allah-u Teala Beşli ona vacib eler, rahmetin vacib eler. Beşli ona menzil eler, beşli ona mahalle istirahat eler. Tamam günahların hamısını siler, ma tegedeme min zembehi ve ma teahhar. Ne geçer cezadi Allah getirip bizi bu ceziye çattırıp, rivayette var fakat şagi, o ki şagavat adına yazılıp bu ceziye yatar, mahrum olar. Bu gecənin fəzilətindən. Məbadə qoyarsan bu gecə şəqavətlərin, şəqilərin listində sənin adını yazıla. Bu gecə bir gecədir ki, Əmir Əleyhisselam duayı küməkli inşa eləyib. Biz də istəyirik duayı küməklə Allahla danışaq. Küməkli deyir ki, mənə ələşmişdim. Ağam Əmir Əl-Möminlə Məsrid-i Bəsrədə Cemaati de Hazretin hazır idi. Onların biri döndü dedi ki, nedir mənası bu ayanın fiha yufregu kulli emrin hakim? Orada Allah tamam emrin nazil eley, emri her yere sadır oley. Hazreti Rüdü bu Nime-i Şaban cedesidir andolsun. O zata ki, elinin cuani onun elindedir. Bir bende yoktu. Məcərin ki, cemii onun yazısı, mükədderatı sərnəvəşdi xeyr ilə, şər ilə bu gecə yazılay ta axırı sənə indi bu gecədə hər bəndə içi gələ Allah'a çağıra duayı xizr ilə Allah'ın ələbbək deyər kümel deyir, yarı gecə oldu getdim qapını dövdüm, dedim ya Amir Əl-Möminin duayı xizr nə mənədi dedi, əyləş Dedi, bu duanı sənə örgə deyəm. Bu dua ilə Allahla danışar cümə gecəsi ya hər ayda bir dəfə, ya ildə bir dəfə, ya ömründə bir dəfə. Səndən şərriq götürülər, Allahın nüsrəti sənə nazil olar, ruzusu səndən yox olmaz, məğfirəti yox olmaz. Dedi, küməyil, sün səndən bizim qədimi sabıqəmiz var. Ona görə, Ya kümel, o cebeleke tuğlu sohbeti lena, ki biz ennecude leke bima seelt, bu diye dua eman bakam, duayı hızlı sana verem. Ondan dedi, duayı hızlı diyen başta, duayı hızlı, mene oku diyeni duayı kümeli. Kümel de, öz gözümle gördüm, Emir Aleyhisselam, Nime-i Şaban'da duayı kümeli, evveden ahıra, secdeli oku diyen. Ay, Bunu cerdik rükuda bu duanı evvelden ahir okuyardı. İndi ne geçer duadı istiyor bundan Allah'la necva eliyek. Şerit geliyor şu adalarımızı, zəbəl hüquqlarımızı, müəllimlerimizi, əsatidimizi. Allah'tan istiyor bu kəlamatına rəhməti məclisimizə, məmləkətimizə nazir eliyek. أستغفر الله ربي وأتوب إليه اللهم لك الحمد والتسبيح İstəyirsən doğum müstəcəb olan Allah'ı səna elə. Sonra Allah'ı çağır. Rəmz-i istəcəbəti Rabbili bud.
Mən nədir Allah-ı sənə eləyəm? Böyle hamısı sənə deyə dua. Amma bir dənə bir məxsus sənə var. O sənəni mən nədir? Üç kəlimədir. Ya men anatil vücuhul heybeti ve khadatir rikabul liğadamati ووجلت القلوب من مخافة. بسم الله الرحمن الرحيم. اللهم إني أسألك برحمتك التي وسعت كل شيء. Amiyanacı diyor yani Allah'ın ya tek şey hesap eder. Ve bi kuvveti kelleti kaharte biha kulle şuy ve kadara leha kulle şuy وظل لها كل شيء وبجبروتك التي غلبت بها كل شيء. Allah'ın azametine bir bakın. Gör nece tasvir ederdi. Yani bil kimden danışıyor sana. وبعزتك التي لا يقوم لها شيء وبعظمتك التي ملأت كل شيء. Boş yer yoktu ki dünyada. Her yeri Allah doldurup ملأت كل شيء. وبسلطانك الذي على كل شيء وبوجهك الباقي بعد فناء كل شيء. Biraz zamandan sonra hiçbirimiz yokuz. Fena kul şey. Fakat Allah di. O zaman nida edecek. Levenil mulkül yam. Özü diyecek. Lillahil vahidil kahhar. وبأسمائك التي ملأت أركان كل شيء وبعلمك الذي أحاط بكل شيء وبنور وجهك الذي أضاء له كل شيء. يا نور يا قدوس يا أول الأولين ويا آخر الآخرين. أول شيء çizdi çok talip. Ya Allah beni temizle. Bu cüze kamil özür silkeleyeceksen. Ne var töşeceksen yere. Ondan sonra Allah-u Teala necvayla halvet edeceksen, süfrör evaz olacak, payın evaz olacak, seni Allah torpaktan kalkızacak, seni eleyecek bir gerar, seni eleyecek müstavhiş-i farek. Özü de Hazret başlayı her günahın bir eser var. Emel emel diyor. Ama her amelin bir eseri var. Gör ne buydu medrese? Medrese dedi bu hakkı. Allahümme gfir liyadzunub elleti tehdikul isam. Allahümme gfir liyadzunub elleti tunzilun nikam. اللهم اغفر لي الذنوب التي تغير النعام. اللهم اغفر لي الذنوب التي
تحبس الدعاء. اللهم اغفر لي الذنوب التي تنزل البلاء. اللهم اغفر لي كل ذنب أذنبته وكل خطيئة أخطأتها. اللهم إني أتقرب إليك بذكرك وأستشفع بك إلى نفسك. Birinin kapısına böyle cinceden de adam özüyle şafi yaparlar. Hazreti Reykullah ya şafi getirmişim ama şafi ile özünsün. Özü şafi getirmişim özüve. Yani sana asma husnuna kapılıyor yan bu cinceden. Ne geçer tabi diyor. وأسألك بجودك أن تدنيني من قربك وأن توزعني شكرك. يعني الله ماني خواستمدان قرار ver. ماني دستگاهون içine yapar. من قربك. Öz mükerreflerimden قرار ver. Ne geçerdi bu gece? Allah bize bu inayeti eyle. وأن تلهمني ذكرك. اللهم إني أسألك سؤال خاضع متذلل خاشع أن تسامحني. ليس أن تسامحني يعني خدايا شطور ديدي نديدي. Yani Kudaya her ne görürsen gözüyüm. En tusamehani ve terhameni ve tecaleni bi kısmike radiyen kani'a ve fi cemi'il ahvali mutevadi'a. Allahümme ve eselü. Bu tükəsi çox bətərdi. Yəni, Xudaya qapıya biri gəlib ki, o xədə bədbəxt, o xədə biçara. Əli hər yerdən edilir. İştəddət faqət o. Faqə, yəni, əli boş. Özü də çox bətər əli boş. Sobalayıb, çalışıb, amma bir yerə çatmayıb. Qapı döyüb, qapı açılmayıb. Yəni, Xudaya sual eləyən odur bir adamdır. Onun üçün gətərər. Bilir gələ sənin qapıva şədüdül faqı ola. Sən qapını açıysan, sənin xaliqin qapını açmı. Və əsəlün ki, sualı mən işdəddən ətfaqətü və ənzələ biki əndə şədəidi hacətən. وعظم فيما عندك رغبته. Ne kadar rağbetin çok ola ki bu cezi Allah'la danışırsan. Ne kadar rağbetin ola namazı şebe duruyorsan. Ne kadar rağbetin ola Allah'ın korkundan, kaşiyetinden, cezanın o zulmetinde gözünden sıvakı. Ya Allah ona ne kadar müşteridir. Bu azimin rağbeni bu cezi cele. Yokundu bu vakfını alasan, ha vakfını alasan. Allahümme azme sultanuk ve ala mekanuk ve khafiye mekruk ve zahara emruk ve galebe kahruk. وجرت قدرتك ولا يمكن الفرار من حكومتك. الله حكومت لي مرزنا
حکومت الی بلانان، حکومت الی علمنان، حکومت الی فقرنان، حکومت الی insanın ömrü zirir olmaklığına kim kaçabilir bunlarda? Allah'ın mülkündü yok, Allah'ın rububiyetini içindi yok. Veya çamışlık eləmək olar rububiyet içinde. Yani bu hükümetin içinde oldun gerek hakimin kabağında hazır olasan. Her ne hakimin elindedir. Bu hükümetten kaçacak yoktur. Kaçan divanedir. Polis indiren divanedir. ولا يمكن الفرار من حكومتك اللهم لا أجد لذنوبي غافرا ولا لقبائحي ساترا ولا لشيء من عملي القبيح بالحسن مبدلا غيرك لا إله إلا أنت سبحانك وبحمدك كشهدتنا هر yerde itiraf eledin orada dua müstecaptır Hazret itirafı başlayın behterin tabirle itiraf eleyelim ظلمت نفسي وتجرأت بجهلي وسكنت إلى قديم ذكرك لي ومنك علي Allah'ın dəfələdiri bəlalar verdiri nimətdən çoxdur. Allah Hazret onu sayır. Ki Allah nə qədər bəla dəfələyibsən. Allahümme Mevlay kəm min qəbihin sətərtə وكم من فاضح من البلاء أدلت وكم من عصار بقيت وكم من مكروه دفعت وكم من صناع جميل لست أهلا له نشرت Buradan bir anası kıyamet diyor. Ya Allah benim musibetim şurada musibet diyor ha. Benim musibetim çok büyük musibet. Hudaya zihninde ne çetirmiş Emir Aleyhisselam. Hudaya sana ne gözle bakıymış. Hansı mertebeye marifette dayanmışmış. Gör, o ucuda başlayıp, gör biz her aşağı gelin, ahirenca o ucuda gidiyor. Yani çıkardıp marifeti zirveye, ahirenca o ucuda. Allah'ın etibu atarı böyle acibdir, bu dualarda hiç birinde masum, o uca kalkandan sonra bir yerde, bir farazda da aşağı gelmiş. Ama bunları, istersen inşa eyleyersen, içeriden bir ot kalka, o at, ot diye insana getirip dil verir. Gör ne kadar yanıp, Emir Aleyhisselam. Tabu kelamat inşa olup. Elahim Allahümme azme belaim ve afratari su hali ve kasuret mi amalim ve gadet mi aglalim Leysen bu gece niye gelipsen bura? Gəlib sən deyəsən, Xudaya, qol qıçımdan zəncirləri aç. Əmir Aleyhisselam da onu deyir. Qaadət bi ağlali. Allah zəncirlər məni ələşdirib yerə, yol yerəyə bilməyəm. İbrahim kimi deyə bilməyəm, inni zahabun ilə Rabbi səyəhdin. Yəni, gediyəm Allaha tərəf. Ama qoymay gedəm. Bu zəncirləri aç. Nə qəşəhdin? Qaadət bi ağlali. وحبسني عن نفعي بعد أملي
وخدعتني الدنيا بغرورها. Yol, yol kesen nerede? Onlara başlayın. Yol kesen, baba baba bunlar. Evvelincisi dünya, ikincisi nefs, üçüncüsü büyün seher elemek. Her yerde sen, her yerde beni sesimi işleysen, her evde sen. O farçı tekil ağa, yüzü koy torpağa, denen Kuday'a geldim. Denen Kuday'a ben geldim, sen de gel. وخدعتني الدنيا بغرورها ونفسي بجنايتها ومطالي مثال نه دیار تی حالا تیز دی توبه لرم اما به وقت شده ایچ خدایا بی لحظه ده هر نکتار دی عالم عوض اول دی که اتمخ یخ دی یالوار مغا بخان یخ دی Üzrü kabul eleyen yok ki, min ilin ölüsüne koşuldu. Sahoy abadiyette dayandı. Peşmançılıktan ot tutay yaneş. Ama da geldiğinde ne geçer yalan dueleyebilirsen. Ne geçer yalan hiç kaçır namaz kılabilirsen. Ne geçer diye halın vardı Nimi Şaban'da Allah'la danışabilirsen. Acayip bunlara geçer bir şey versin, öyle bir berzakta bakıyorsan bunlara. Elə bil ölüb sən bərzəxtəsən, amma deyirsən, Xuda şükür olsun sənə, mən duayı küməklə oxuya biləyəm. Haradasan, ay o nəfsin dalına düşən, ay o alı dəliklə ömrün başa çatdıran, əlbə bir şey gəlib, üzü gələlikdən sonra bir şey qazanırsan, Allahın qapısından qaçdın, hansı qapıya qaçıysan, bir yer var qaçasan, Əmr Əleyhisselam buraya büyün səhər eləmə. Rivayətdə var, cəhənnəmin əhlinin çoxu büyün səhər eləməkdən gedib cəhənnəmə. Ona deyər, təsvif, sofa-sofa eləmək, yəni büyün səhər eləmək. Və nəfsiyyir cinayəti ha və mətali ya səyidi fə əsəlükə bə əzzətükə. Bir dələ bin üçdə deyim sizə, gəlirin bilin, Allah lənət eləsin şeytana. Şeytan dəsgahın içindən çıxdı. Görmüşdü. Çox şeylər görmüşdü. O məlum da andı çəndə Allaha. Allahın izzətini andı ki. Məlum olay bu izzət andı işməkdə bir sirr var. O deyə Əmr Əleyhisselam da izzətin Allahın vasitəsi alayım. Fə əsəlükə bi izzətikə Allah yahcub anka duayim su'u ameli ve faali. Yani koyma bu dualar hapsola. Amelin pisliği pis ol, amelimin pisliğine göre duamı mehcup eleme. Kapısı kapını bağlama. Amelin pisliği Kudaya, amelime göre mene bu gece yok deme. Ve la tefzahni بخفي ما اطلعت عليه من سري. Yani Kudaya esrarımı sen bileysen. Senin gözün kabağında abrım gidip. Bir abır olmuşum. Ama Allah'ımı talo bir abıra bileysen ne deyim. Ey başı kalkız yüre. Bah bah bah. İmam Hüseyin Ağa Allah'ın mezhari asmasıydı da. Böyle başını aşağı salmıştı hür. İmamın yüzüne bakabilmeydi. Hazret dedi irfa raseke ya şeyh. Başı kalkıyor. Dedi ya Rabatar çor olmuş ama. Ene ciatiyatü bike. Ve bir ahlik. Ben seni bura balaları özü bura getirip sattırmışam. Hazret dedi başı kalkıyor. Yukarı eli vermene. Yapıştı elinden cöktü yapardı içeriye. Hazırsan alemin menada. Allah-u Teala elinden yapış yapar içeri ya. Ve la tuacilni bil uqubeti ala ma amiltuhu fi halavati min su'i fi'li ve isaati ve devami tafriti ve cehaleti ve kezreti şehavati ve gafleti. Yine böyle geçer söz isteği Allah'tan. Diye Allah lehze be lehze
mənə rəfəti görsət. Ləhzə və ləhzə ütufəti görsət. Hər işdə ütufəti ilə məndən pəzirəy elə. Bundan gözəl duvarda tapmaq olar Allah. Və kün illəhüm əb əzzətik əlib fi kullil əhvali rəufa. Bir zaman olacaq, əlin hər yerdən üzüləcək. Hər yerdən. Oradadır ki, biləcəksən Allahın rəhəf olmağının mənası nədir? Ya! Dürtülər cavab eləmişdilər. Dürtülər yalvarıydı mənə əməl elə. Dürtü dedi, axı əməl cavab verməz. Dedi, ay dürtü, nə qədər cavab verər əməl eləsən? Dedi, bilərsən. Dedi, ona da razıyam. Əməl elədilər, amma. Fi kullil əhvali rəufəndə əcər əsrar yatıb, hikmət yatıb. Hər nədən artıq buna möhtatsın, buna möhtatsın. Və kün illəhüm əb əzzəti kəli fi kullil əhvali rəufə və ələyyə fi cəmiyil əmuri ətufə. Əlahi Rabbi mənli qayruq. Xudayəm, mənim yiyəm sənsən. Səndən sonra bir kəsim yoxdur ki. Kim eləyə bilər mənim bu halımı təqil verə səndən sonra ta onun surağına gedəm. Nə qəşə təbirdi. Xəlvətdə bir zəmzəmə elədinən ilahi mənli qayruq. Ki əsəlhu ona deyəm ki, mənim bəlalərimi göti. Mənim işimə bir diqqət elə, nəzər elə. Bunu örgəş, vəxti nicat münhəsir oldu birinin əlində, o hətmən mehriban olar. Çünki tamam onun əlindədir. Olmaz o, yox deyə. Allah-u Teala da mövzə-i şəkvadir, mövzə-i istizabət-i duadir, bəndəsinə anadan artıq rəufdir. Ola bilməz yox deyə. Odur tövbənin qapısını açıb. Odur bəndələrin rəhmətə, tövbəyə çağırıb. Mən li qayruq əsəluhu kəşfə zorri və nəzara fi əmri ilahi və məvlay əcrəyt əqləyə xukmə. Çeşdi sərnimişdə. Allah mənə bir sərnimiş sən yazdın, icra elədin. Nə göşərdik, ələm bu duaları yadımda saxla, Allah tapışır. Denən Allah, bərzəqdə bunu mənə qeytir. Denən Allah, şəbi əvvəl gəvrində, bularla səndən mən danışıram, ver Allaha bular. Mənə icra elədim bir hök, amma mən durdum, tabi oldum hava və həvəsimə, və nəfsim məni çıxartdı, qəza o qədər məni ayrı yora apardı. Durdum sənin qabağında hətta ki elədim, sənin əvamirinlə müxalifət elədim. İndi o günə qalandan sonra neyniyəsən? Dey, davasını əmr etsəm, dey, qoy mən deyim. Alan davaya yetişəcək. Əcrəyitə ələyə hökmən ettəbətü fihi hava nəfsi vələm əhtəris fihi min təzini ədubiyyəm fəqərrəni bimə o. Allahdı məni, Xudaya məni, Allahdı ya babamız. Fəqərrəni bimə əhvəm və əsmədəhu ələ zəlikəl qədəm fətəcəvəstu bimə cərə aləyəm min zəlikə bəədə hududik və xaləftu bəədə əvamirik. Yəni, çorradım. Dedi, nədir bu çorramaqdan qutarı? Başdı. Fələkəl həmdü ələyəm fi cəmiqi zəlik. Əvvələn, Xudaya təsliməm. Nə təslim tutdum mənə, təsliməm. Bir də Xudaya, mənim əlimdə höccət yoxdur. Höccət sənin əlindədir. Mən nə danışa biləm? Vələ xüccətəli fi mə cərə ələyəm fihi qadamu auk
وألزمني حكمك وبلاؤك. لف دوائك من التعطير براد لف تعطير براد بح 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 تيب وقت أتيتك خدايا جالدم خدايا قفلنا قاشمشتم جالدم. Allah peygamberlerine birine dedi, get mene dallal ol. Dedi, nedir dallal olum? Dedi, beni bendelerime görse görset. Bendelerimi de mene görse görset. O ki, dedi nedir Hudaya? Dedi o ki benim kapımdan kaçıp, onu getir gelsin benim kapımdan. Ne geçer tabi. Ayetini Huda gördü. Dedi, cin istiyorsan dünyaya gelesen. Dedi, bəli. Cinin istiyorsan ruhani olasan, bəli. İstiyorsan ne iş görürsen? Dedi, istiyorsan fakat dünyada bir iş görürüm. Allah'tan küsenleri Allah'tan barıştıram. Ay o ki, cölüman yerden küser. Allah'la tanışırsan, hacet isteyipsen, derdü deyipsen, ama meşiyet huzur olup, ki senin hacetlerin münderis ola. Münderis ola. Duada var ilahi kez ektet talep ve ayetil hiletul vel mezheb ve deresetil amal. Allah benim arzularım çürüdü. Ay o için hem ne kadar isteyipsen kapıyı açılmayıp çöne çöne hacetim var ha. Bu emreleysen bu tüçesiyle ki Allah'la bir barış. Allah-u Teal bendesinin gelmeğine o kadar söyler. O kadar söyler. İmam Rıza Kabri birinin devesi ola. Su orada ola, yemek orada ola, itire çölde, göre ölüm halindadır, yıkıla kəbir qazı özüne. Kəbirde yata, birden gözünü asa, göre deve başının üstünde, su da orada yemekte. Ne kadar söner? Hazreti Rüya Allah ondan artık söner, bendesi geçse. Ay o üçü başı açıpsan, ay o üçü Allah'ın Kur'an ayelerini ayağın altına koyupsan, ay o üçü Allah'ın rızasını boş deyipsen cemaatin, bəh bəh çah çahının dalına düşüpsa, ay o ki rişveyle balığı çorrayıpsan. Ay o ki edeb-i ubudiyyatçı namazlı namazı koyupsan yere. Ki bu tiçeyle gayet. Allah-u Teala bir muamele ile. Allah-u Teala'nın muamelesinde zarar edemezsen. Fesleb şurubu beyyeküm ellezî bayatun be. Allah halini uzadır diye müşteriye. Ve gad eteytüke ya ilahîn. بعد تقصيري وإسرافي على نفسي نذر gelmişim bu zür gelmişim معتذراً نادماً yani üzül isteyen peşmanım منكسراً مستقيلاً منكسر yani kalbim sınıktı müstakil yani Kudaya igale ile muameleni مستغفرا منيبا مقرا مذعنا معترفا لا أجد مفرا مما كان مني ولا مفزعا أتوجه إليه في أمري غير قبولك عذري وإدخالك إياي في سعتي رحمتك يعني قيلز بيول هش يول يوك ديو دابد خدا عزرمي قابل إليس هر سو جزيم لا عزيد مفرن قطاتاق تابا بلميا ولا مفسن سخناتاق تابا بلميا سخلا مرا يول بودو چي فقط منم عزرمي قابل إليس اللهم فقبل عذرين وارحم شدة ضرين وفكني من شدي وصاقي بح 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 امام جرنگه شه سوز دي بي وصاق قلقش باغلانا شد يعني بلا باغلانا هش ترپنه بلميس يعني خدايا بلا باغلانب دي منم قلبم حالم دلم معنوياتم بو جزه فكني مني بو باغلانتدان الله قطار. Ne güzel söz deyip Hazret. Ya Rabbi rahim zafa bedeni ve rikkata cildi ve dikkata azmi. Ay hanım kız, rikkati cildinen ota dözümün var, git başı var.
diqqət ağazmı? O sürsümücün Allahın otunda. Allah göstərməsin, qərala, dözümün var, get başıma. Get günah elə, ay günah eləyən. Ay şərar isən, ay xəyanət eləyən. Acab söz deyib Hazret. Ya men veda xalqi. Mənasıbdır Xudaya, məni sən çağırırsın. Qonaqlığı sən başlayırsan. Sən məni dəvət eləyirsən. Əslən küldü xilqət ziyafətdir. Ya men veda. Xudaya, məni sən çağırdın. Məni sən dəvət elədin. Eşq az məşuqi əvvəl sərzənət. Əcəb sözdir. يا من بدا خلقي وذكري وتربيتي وبري وتغذيتي هبني الابتداء كرمك وسالف برك بي يا الهي وسيدي وربي اتراك يعني senden Xudaya bir sualım var. Mene cevap de. Xudaya, mən la ilahe illallah deyəndən sonra istəyirsən məni utuyandırasan. Xudaya, mənim qəlbimdə bu mərifətin yer topandan sonra istəyirsən məni utuyandırasan. Xudaya, məni bu dilin bebeləsəni zülşü deyəndən sonra bu dili istəyirsən utuyandırasan. Xudaya, mənim qəlbim sənin eşkünə not tutub yanandan sonra istəyirsən cəhənnəm otunda yandırasan. Bah, bah, bah. Ətran ki, müqazzibi بنارك بعد توحيدك وبعد من طبع عليه قلبي من معرفتك ولهجة به لساني من ذكرك واعتقده ضميري من حبك وبعد صدق اعترافي ودعائي خاضعا لربوبيتك حيات يعني mahaldi mahaldi yani senin sapçın budur انت اكرم من ان تضيع من ربيت yani özün terbiyet eleyipsen indi beni çorraysan وتبعد من أذنيته خلقتني من تعرف سن أو تبعد عندي من أذني سن برو قوم شو ولارو أو تشرد من آويته أو تسلم إلى البلاء من كفيته ورحمته وليت شعري يا سيدي وإلهي ومولاي ليت شعري çok tekrar olup dualardı. Yani ey kaş bileydin, ey kaş bileydin. Yani masum korkek. Amir Aleyhisselam korkek. Senden ben korkma sok. Reisi karvan korkek. Şöyle karvan ehline cüne kalan. Reisi karvan korksa. Hey de ليت شعري ey kaş bileydim Allah'ım annen ne tut çetineceksen. وليت شعري يا سيدي وإلهي ومولاي أتسلط النار على وجوه خرت لعظمتك ساجدة قرآن آيَاتِنَا معلوم ليش جيت خلوتة بنا أغلى قرآن آيَاتِنَا معلوم ليش جهنم أهلي من چه باشا تشمي Cəhənnəm əli üzü ilə otisti rədd eləyir. Quran ayəsidir. Cəhənnəmin otu ki, bürək, nə sırrıdır, üzü ilə isti, otu rədd eləyir. İndi Əmr ilə İslam deyir, mənim üzümə istəyirsən, cəhənnəmin otu müsəllət edəyirsən. Ətü səllətun nara alə vücuhin xərrət ləqəzəmətikə sacidən وعلى ألسن نطقت بتوحيدك صادقا وبشكرك مادحا وعلى قلوب اعترفت بإلهيتك محققا وعلى ضمائر حوت من العلم بك حتى صارت خاشعا
وعلى جوارح سمعت إلى أوطاني تعبدك طائرة. نخذ قصب صن مشهدة، نخذ قصب صن شربلاية، أربعين ده نخذ يول يريبسن. أونو دي يا أونو دي دي خدايا بالزباره هيكي سات قصب دي أوطان تعبد وسنون او زباره هستيسن او تيان درسن او قدم يشوف سلو سل ديا ديا أربعين ده لبش ديب سنون بندو ها اندي سيسن خدايا اوني او تيان درسن او قدم يشي نماز جمعه جلب او قدم يشي نماز زماعته جلب او قدم يشي مؤسسات خيريه جدب او قدم يشي جزا چارچاسوه تشيب ساعت قصف دي الى اوتان تعبد اوني سيسن ياندرسن وأشارت باستغفارك يا مذعنا ما هكذا الظن بك بلا بجمال إلى ما رخي تشبه ولا أخبرنا بفضلك عنك يا كريم يا ربي وأنت تعلم ضعفي سيزياد ورم الله بردن بيان أصنا Mənaya gəşək baxa. Dey, xudaya, biz ərə çətinlik sizə dözə bilməyəm. Dünyanın biz ərə məçruğuna dözə bilməyəm. Xudaya, bəlasına dözə bilməyəm. Bu ayınki dünyanın bəlası çox kutahdır. Qalar, qalmağı azdır. Xudaya, ahirətə mən nədir dözəcəyəm? O cür vəhşətli, vəhşətli səhnələrə nəyəcəyəm? Bir gəşək bir qulaq əsək, əlbəttə bunu bir gəşək özün təkrar elə. وأنت تعلم ضعفي أن قليل من بلاء الدنيا وعقوباتها وما يجري فيها من المكاره على أهلها على أن ذلك بلاء ومكروه قليل مكسوه يسير بقاؤه قصير مدته فكيف احتمالي لبلاء الآخرة وجليل وقوع المكاره فيها نظر توصف الأسن آخرتي توصف المولار Əmir Əl-İslam ilə fəqeyr-ü məusufin mənəzər əbihim. Təsir eləyən mərəm kafirin başına nə gəldi? İndi burada bir kəlamati pəyə onlar sıxasan kəlamatın içini ahirətin vəhşəti. Əzvab-ı nasarı bu kəlamat deyilir. Allah-u və bəla-un cadulu muddetu və yedumu məqamu ولا يخفف عن أهله لأنه لا يكون عن غضبك وانتقامك وسخطك نخده سيزا دانشتن بو جهزة دعاي كميلدن حامسن قوي بي طرفة بو جملاني قوي بي طرفة أمير علي اسلام بري هر عذاب يچي Allahın qəzəbindən başlandı, day o heç vaxt təfif götürməz. Allahın dostun birinin bağrı çatdıya yeri var. Allahın dostun su əvəzinə biri qan ağlıya yeri var. Deyil, la yuxafəf. Niyə? Hər şey ki, biri bir iş görə ki, Allah qəzəbə gələ. Fələn ma avsafuna, intəqəm naminhum. Allah bir elə ki, bizi qəzəbə gətirə, biz intiqam aldıq. O xədə ağır cümlə deyib burada Həzrət. İndi Hazret buyuruyor ki bir şey ki Allah'a arz ele bir şey ki senin gazabın oldu. Hudaya de ona göğü dözebilmez. Yer dözebilmez. Hudaya ben ki senin zayıf ben de ben ne cür dözebilirim. Bunu cera kime okuyasan? O ki sokra tabiyete düşüp mest olup hiyabani alu değil, idareni alu değil, pazarı alu değil. Sen bakarsan onun haline fakat size ağlayasan Allah bu ne kadar gafletti yaşıyor. Birdən bunu tutandan sonra əlaqırrətin gündə 5 dəfə mələkül mot insanın üzünə baxar. Ki qoy görün bunun vaxtı yetişib ya yox. Birdən düşəsən bu bunun içinə, bu cümlənin içinə.
Çünkü kurtaracaklar. وَهَذَا مَا لَا تَقُومُ لَهُ السَّمَاوَاتُ وَالْأَرْضُ يَا سَيِّدِي فَكَيْفَ لِي وَأَنَا عَبْدُكَ الضَّعِيفُ الذَّلِيلُ الْحَقِيرُ الْمِسْكِينُ الْمُسْتَكِينُ يا إلهي يا ربي وسيدي ومولاي Benim azizlerim her yerde sözümü işleyiyorsunuz. Buradan bir yana Emir Aleyhisselam tasvir edip gidip cehenneme. Cehennemin içinden Allah'la danışır. Allah'a and olsun o kadar heyret verdi. O boyda imam. Şimdi düşür cehennemin içine. Dey Hudaya bu cehennemin içinde neden sana şikayet edeyim? Harasından sana şikayet edeyim. Le eyyel umuri ileyke eşkub ve lima minha adıccu ve ebki. Ay ne vazgeçmiyor? Yaşa kulak az. Le elimil azabi ve şeddeti emli tulel belai ve müddeti. فَلَئِنْ سَيَّرْتَنِي لِلْعُقُوبَاتِ مَعَا اَدَائِكِ Allah adamı Saddam'dan bir yere sala, Hitler'den bir yere sala, bihaya bihaya insanlarla bir yere sala, hayasız hanımlarla bir yere sala, hayasız Beytülmal'a hayanet edenlerle bir yere sala, o adamlar için tamam vücutları Napaçi ve bir iyi dişi cehennemde o iyi kalkacak. Görsün görse de zah. Onların içine sala azap oldu. Şöyle bir gün burada kalabilirsen sen onlarına. Ve cemaate beyni ve beyne ehli belaik. Ve farrakte beyni ve beyne ahbaik. Ve avliyaik. فهبني يا إلهي وسيدي ومولاي وربي طب buradan bir yana ne senin dine benim di biz bunu diyemmeriz örceş bunu Ali'nin diliyle oku öz diliyle okusun sen de yalancı olarsan ben de yalancı olurum bunu gene Ali'nin diliyle okuyasan o kadar bu yukarıdır Hazreti İmam da buraya yetişen de değil ben Ali'nin diliyle okuyorum talebelere de buradan test olsun bu bizim işimiz değil Hazreti orada dedi Hudaya cehenneme dözdüm ama senin rahmetinden mahrum olmağa nedir dözüm cehenneme dözdüm senin sıraguğa ayrılığa nedir dözüm senin cemalından nedir mahrum olum Allah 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 sabertu ala azabik fe keyfe asbiru ala afraqik وهبني صبرت على حر نارك فكيف أصبر عن النظر إلى كرامتك أم كيف أسكن في النار ورجائي عفوك يعني خدايا benim ümidim bu dördü beni yurta getiresen kıyamette Allah hamiye hükmeli, birine hükmeli, get cehenneme. Bir neyse gelen gidi, dönüp bir dala bakay. Allah diye onu getirin. De niye dala baktın? De Hüdaya ümidin bu dövrüydü, sen beni cehenneme aparasan. Allah buraya Allah'ın dostun, yalan değil. Vali bunu yalan ümidinde kabul eyleye. Yeterin. Yeterin. Bu duaları ay hacati olan, ay ciriftar olan, ay Ali Ariyev'den üzülen, Ay müsterri olan, ay aburusu katarda olan. Bunlar taşı patladı ha bu dualar, bu kelimeler. Tövbe ile bunları de oku. Hiç iğne ücretsen tardidin olmasın. Allah lebbeş demelidir. Febe izzetike ya seyyidi ve mevlay. Uksimu sadikam. Ve intelekteni natikam. Ve azicinna ileyken. بين أهلها زجيج العاملين Hazreti Hüreyya cehennemde ot koymaya hiç adam danışa. د
De əgər cəhənnəmdə bücür eləsən ki, mənim dilim açıla. Otuyandır, ey danışanməz ki. Ləyin tərəkdəni natıqa. Əgər cəhənnəmdə mənə bücür məcal versin danışam, orada neçə cür ağlayacaq. Biri o ümidi olan nə cür ağlar, o cür ağlayacaq. Biri o qışqırıb hacət istəyən nə cür ağlar, o cür ağlayacaq. Biri də balasını itirən, əzizini itirən nə cür ağlar, o cür ağlayacaq. Üç dənə ağlamaqdan danışır, bax. Lə əvəcənə iləykə bəynə əhləhə zəcincəl amiliyin və lə əsrqənə iləykə suraxal ustasıqin. İstəməyirsən qoşdur sən əmir ələyissalama. Deyəsən, ya Ali, bu üç dənəni biz də istəyir ağlayaq. Ya Amir el-Mömini, biz de çok böyle şey itirmişiz. Biz de istiyoruz bu kağıt fark edin. Aldalım. Ve la ebkiyenne aleyke bu kağıt fark edin. Ve la ebkiyenne aleyke bu kağıt fark edin. Qoy bir cümlə deyim, bir kefələ də ay. Hərdən müsibət o qədər böyük olar. Laf da həddən keçəndə biləyirsən adam nə deyər? Deyər, ay Allah, bahardasan. Həzət onu dey. Dey ki, şükürük deyəcəyəm, Allah, bahardasan. Mələ unadiyənə ki, əynə kuntun, ya vəliyyəl müminin, ya qayətə amalil arifin. يا غياث المستغيثين يا حبيب قلوب الصادقين ويا إله العالمين أفتراك كنا ده دي أفتراك يعني منا خبر ver سؤالم var خلايا سبحانك يا إلهي ورحمدك تسمعه فيها صوت عبد مسلم منا خبر ده من سسم يشيدرسن تماشي ديسن سجن فيها بمخالفته وذاق طعم عذابها بمعصيته وحبس بين أطباقها بجرمه وجريرته بخ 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 bu gece istəyirsən ağlayasan bunu ağla cəhənnəmin ətbaqı var təbəqə və təbəqə o ki təbəqə otu cəhənnəmdə giriftardır xulaya həbs olub cürmü ilə naleyley ona sən tamaşa el rivayətdə var hərdən malı ki cəhənnəm belə qışqırar cəhənnəmin başına cəhənnəmin əloğları Cəhənnəmin qaplarından hücum gətirər gələ. Sənin ona dözümün vardı, mənim bacım. Ələn durursan, bu cür başı açımsan, Allahın ayələrinə dəhəncəz yeləysən, Allaha dəhəncəz yeləysən, təmamı cürmülər, fəqət yox, onlar ki, bu inqilaba, bu qanlara istəyəxəyanət eləyən, bunlar hamısı bir günlərdə soğuşacaq, amma əbədiyyət soğuşmayacaq. وخبس بين أطباقها بجرمه وجريرته وهو يضج إليك ضجيج مؤمل لرحمتك ويناديك بلسان أهل توحيدك ويتوسل إليك بربوبيتك يا مولاي فكيف يبقى في العذاب وهو يرجو ما سلف من حلمك أم كيف تؤلمه النار وهو يأمل فضلك ورحمتك أم كيف يحرقه لهيبها وأنت تسمع صوته وترى مكانه أم كيف يشتمل عليهم زفيرها Cəhənnəmin bir zəfiri var, bir şahiqi var. Nəfəsi gətdün,
qaytarandan əsas çıxar. Allah görsətməsin. Cəhənnəmi olub qaytmaq səsin dünya əhli eşitsə, heç kəsin canı bədəndə qalmaz. Əm keyfə yəştəmilu aleyhi zəfiyə ruham və əntə tə'ləmu zəfəh Əm keyfə yətəqəlqəlu beynə atbaqəham və əntə tə'ləmu sidqəh Əm keyfə təzcuruhu zəbaniyyətuha Təzcuruhu, yəni insanı qualeyk. Nə mənə qualeyk cəhənnəmin zəbaniyyəsi, əlovi. Allaha pəna apar yox. Heç təsvir eləmək olmaz. Və və yunadikə Otun qabağında burada qışqır edək. Ya Rabbah Əm keyfə yərcu fəzləkə Fi qitrihi minhə Fətətrükəhu fiyhə Həyətə məzəlikə dənubik Vələl mərufu min fəzlik ولا مشبه لما عملت به الموحدين من برك وإحسانك فباليقين أقطع لولا ما حكمت به من تعذيب جاحديك وقضيت به من إخلاص معانديك لجعلت النار كلها بردا وسلاما وما كان لأحد فيها مقرا ولا مقاما لكنك تقدست أسماؤك مانم عزيز داريم بيدن اجر desem bu bidene lakinne ateqeddeset göğden ağırdı yerden ağırdı hatmen menden kabul ele bileysen manası nedir Həzrət Hüreyy, Allahın dostun yəqinin var. Sün sən hökm edibsən, küfvara əzab eləyəsən, əgər o olmasaydı, sən cəhənnəmi elərdin Gülistan. Bir nəfəri cəhənnəmə aparmazdın. Amma təqəddəsət əsmağıq. Sən əgər o işi görsün, cəhənnəmi Gülistan eləsin, hamıya, sənin əsma-ı hüsnün qudsiyyətdən düşər. Allah, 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 Allah. Allah, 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 Allah. Bu nə cür cümlədir? Deyik, əgər sən and içibsən ki, kafirlərə əzab eləsən, olmasaydı, sən gələrdin, gülüstan elərdin, cəhənnəmə heç kəs yaparmazdın. Vəli, sənin əsmanın qədasəti var. Yəni, bu əsma ki, səndə var, bu cəhənnəmə həqiqə ola. Ay, o ki, özü Allah deysən. Ay o üç işi möhkəm götürməyirsən, ehtiyatı əldən verirsən. Bu cümlə bax, ağla, bir də ağla, bir də ağla, bir də ağla. Əbsəmtə əntəmləhə minəl kafirin, minəl cənnəti və nəsi əcməin, və əntü xəllidə fiyəl müanidin, və əntə cəllə sənauk, qultə mübtədiəq, وتطولت بالإنعام متكرما أفمن كان مؤمنا كمن كان فاسقا Özün Kur'an'da deyim sen müminden fasiki bir tutmaram. Götürem ona da diyem ki sen de cid be işte böyle şey yok değil. La yestavun ilahi ve seyyidi فَأَسْأَلُكَ بِالْقُدْرَةِ الَّتِي قَدَّرْتَهَا وبالقضية التي حتمتها وحكمتها وغلبت من عليه أجريتها ببلا أغلادوخ ببلا نالي لدوخ باق بردان بيانا اند باشلي حاجات استمغا استيسان حاجات ارجشسان چه ندر حاجات الله تان استدر اولويتر استيسان بلسان دي بو جزا بزا نوير باشلي بردان باشلي انت هبالي في هذه الليلة وفي هذه الساعة أول شيء كل جرم أجرمته وكل ذنب أذنبته أي أول شيء سيسان ما تتن دوران دب أنا دان أولما باچ باچ إذا دوران سنة بني يرهتن دي هر يجل أهل شيء سنة هر وكل قبيح
أسررته وكل جهل عملته. Cehl yani anlamazlık, yani edepsizlik. Çözümden akşama ne kadar edepsizlik edemiş o Allah'ım ehserim diyor Allah sen. Ketemtuhu o a'lentuhu akfaytuhu o azhartuhu ve kulle seyyiatin emerte bi isbatiha el kiram el katibin الذين وكلتهم بهفت ما يكون مني وجعلتهم شهودا علي مع جوارحي وكنت أنت الرقيب علي من ورائهم والشاهد لما خفي عنهم. Hazretleri üç şeyle Allah amalımızı sabit eyleyik. Biri cevarihimizdi. Biri de iki tane meleçti. Biri de Allah özüdi. Bunlar üç amalımızı sabit eyleyik Allah'a. Ama bir tane bir söz deyik. O kadar acifdi. Deyik aşşahidelim mahafiye anhım. Gari amalimizdi bir cür hesap çeysen. O meleh de bilmeyik. Ki ne kadar biz çorramışız. Meleh o parayı cüye deyik. Bəh bəh. Allah diye para cehenneme. Yani Allah-u Muteala bir cür çeşe gahi olar da lima şeyh lima hafiye enhum. Şimdi burada elhü kalkacaksan cüve. Hüdaya hüdabanda fazlınla, şereminle, rahmetinle. Ve ve rahmetike akfeyte ve bi fadlike seterte ve entu vaffira haddi min kulli hayrin enzeltehu. Bu gece ne hayır nazil eyleysen mene de ver. Ne ihsan vereysen mene de ver. Ne bir rüyayıysan mene de ver. Ne rızkı yazıysan mene de ver. Hansı günahı pozuysan benim için de poz. Hansı hatanı aradan aparıysan benim için de aradan apar. Min kulli hayrin enzelte o ihsanim fazlalte o birrin neşerte o rızkın besatına o zembin teğfiru o hatain testuru ya Rabbi ya Rabbi ya Rab. Aynı an Azizey Mesrulü Haram'da Allah'ıma tabatavaya dedim. Allah ya Azizey adıyla çağırın. Dedi o adıyla çağır ki peygamberler hamısı o adıyla çağırın. Dedim hansı adı dedi ya Rab. Ya Rab, Ya Rab, Ya İlahi ve Seyyidi ve Mevlay ve Malik-i Rıkkı, Ya Men Biyedihi Nasiyeti, Ya Galimen Bizurri ve Meskeneti, Ya Habiren Bifakri ve Fakati, Ya Rabbi, Ya Rabbi, ya Rab, أسألك يا بحقك يا وقدسك وأعظم صفاتك وأسمائك أن تجعل أوقاتي من الليل والنهار بذكرك معمورة. تهست قلمت يا gecəni də götdü, günüzün də hamısını götdü. Dedi, gecəmin də hamısını, günüzümün də hamısını zikrlə abal elə, xidmətinə müzəyyən elə. Bizikri kəmə mürən var xidməti kəmə usulə və əmali indəki məqbulə hatta təkunə əmali və oradi kulluhə verdem vahda ve hali fi hizmetik sermeda ya seyyidi ya men aleyhi muavveli ya men ileyhi şekotum ahvali. Kessin kessin birine şikayet etsin, derdi desin, o bakmazsa sonra ne kapazı vurarsan başına. Deyersen çeşki özümü sındırmaydım. Gettim derdimi buna dediğim, bu da bakmadı.
Allah andolsun Allah hatırdır. Allah deyim ben muze şekvayem. Yani şikayet edende cemene şikayet eder. Hatan insan şikayet eder bombasına tükendi. Müşteriyem senin şikayet ver. Dedi ki Hazreti Yakup dedi şikayetimi saklayam Allah. Ya Rabbi, ya Rabbi, ya Rabbi. قَوَّ عَلَى خِدْمَتِكَ جَوَارِحِي وَاشْتُدْ عَلَى الْعَزِيمَةِ جَوَانِحِي وَهَبْ لِيَ الْجِدَّ فِي خَشْيَتِكَ وَالدَّوَامَ فِي الْإِتِّصَالِ بِخِدْمَتِكَ حَتَّى أَسْرَحَ إِلَيْكَ فِي مَيَادِينِ السَّابِقِينَ Bu gecə müsabiqəyə gedəcəksən. Hətta əsrailik, istəyəm tam qabağa, xudaya, qabağa gələndə mən bu gecə müsabiqə verəcəyəm. Fiməyə adını sabiqin. Və əsrəqə iləykə fəlbarizin və əştəqə ilə qurbükə fəlmüştəqin və ədnubə minkə ədnub vəlmüxlisin وأخافك مخافة المؤمنين واجتمع في جوارك مع المؤمنين اللهم بابا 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 bunu diyende Amerikanı iradeyle İsrail'i iradeyle Ali Suudi Ali Şeyhi Vehhabiyeti iradeyle herkes için bizim memlekete pis niyet var iradeyle Bak, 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 bu cümlə düşmənin qabağında məhşər eləyir, məhşər. Deyir, Allah, hər kəs mənə pis iradəsi var, ona pis iradə elə. Hər kəs mənə istəyir, tortoxuya, Allah ona tortoxuya. Allahümme və mən əradəni bisuim fəəred və mən kədəni fəkid və cəlni min əhsəni əbidikə Nasiban indak yani balatarın nümrəni bu gecə istəyəm. Xudaya azar azı deyirəm. Min ahsani abidik nasiban yani balatarın cəzə. Və aqrarihim manzilatan mink və axassihim zulfatan nadaik fa innahu la yunalu zalika illa bi fadlik. وجود لي بجودك وعطف علي بمجدك واحفظني ورحمتك واجمل لساني بذكرك لهجاء وقلبي بحبك متيما Bu gecə sənə hissat verməyələr, elə bu bir cümləni verələr. Yəni, Xudaya, bir dənə qəlb istəyəm, sənin eşqində divanə, baba mütəyyəmə. Elə bunu bu gecə al, bu gecə ərnə gəlir. Və münnə mələyə bi xüsni icabətik və əqilni qasrəti və qfir zəlləti fə innəkə qazaytə alə ibadikə bi ibadətik və əmərtəhum bi dəaik və zəmintə ləhumul icabə فإليك يا ربي نصبت وجهي وإليك يا ربي مددت يدي فبعزتك استجب لي دعائي وبلغني مناي أي أرزينا دعائي كويلة قلقا سنار بني تشرار إلى بو جمليني أيري وقتا تشرار إلى دينن الله بلغني مناي مني أرزما يتير Müqəddəs müqəddəs arzularımız var. Böyücə arzımız budur ki, İmam-ı Zaman ağa bizim zamanımızda zuhur eləyə. Bizim böyücə arzımız budur ki, gözümüz görə İmam-ı Zaman dünyanı necə? Bu zalimlər, bu qan tökənlərdən tətil eləyək. Arzımız budur görək necə Amerikanın bıynızı bizim gözümüzün qabağında sınək. Bu qüdrət istikbari bəşəriyyətdən şum kölgəsini götürək. Cavanlarımızın arzısı var, balalarımızın arzısı var, dədələrin arzısı var, nənələrin müqəddəs arzısı var. Ey duaya dəvət edən Allah, bu mübarək arzulara Əmir Əleyhisselamın nəfəsinə xatir libas əməl gedir.
ولا تقطع من فضلك يا رجائي، واكفني شر الجن والإنس من أعدائي، يا سريع الرضا اغفر لمن لا يملك إلا الدعاء، فإنك فعال لما تشاء، يا من اسمه دواء وذكره شفاء وطاعته غناء، ارحم من رأس ماله الرجاء وسلاحه البكاء، يا سابغ النعام يا دافع النقام يا نور المستوحشين فضل العام يا غالما لا يعلم، صل على محمد وآل محمد وافعل بي ما أنت أهله، وصلى الله على رسوله والأئمة الميامين من آله، وسلم تسليما كثيرا. خدایا دعالارمزی مستجاب اله. الله بو دعادا نجعلمیشتی اونو بیزه مرحمت اله. الله بو دعادا نجعلمیشتی شهدالارمزی مرحمت اله. الله بو دعادا هر مقامات ازی شولدی معلملارمزی، اساتیدمزی، والدینمزی، زمل حقوقمزی الله مرحمت اله. الله معلوم دور عمرمز نه قد اولا. خدایا بی مدتتن سورا بو جماعتین شونی یرزنده دور. الله هر نیمه شعبان گیدرسی bu duayı kümeyli çox oduq nalə elədik dərqahı və savabın bərzəximizə aid elə. Allah bu alan oxuduğumuz duanın əsərin şəhərimizdə, ustanımızda, məmləkətimizdə nə qədər qəbir sandıq var ora Allah nazil elə. Qəbir sandıqlarımızdan əzabı bərtərəf elə. Allah bu duanın hürmətinə xatir cavanlarımızı özün hidayət elə. Özün cavanlarımızı tərbiyyət elə. Balalarımızın tərbiyyətini toliyyət elə. الله مرز در مخصوصا مرزای منظور صاحب العلاج نالات آی شفا ورن الله آی شفا الینده olan الله او مرزلره شفا مرحمت اله هر مرزی که الان evde bize koşuldu بسترده ağladı قلبی سندی الله özün deyirsən məni axtar Yesus tapasız o qəlbi sınıqların yanında tapın الله o sınıq qəlbilərə xatir bu duaları müstəcab elə. Allah her şeysi çiz, meyşeti zeyge düşüp Allah inayet ele. Allah lütfü keremüyle bu hisar içi bize düzeldirler. Esneyi vakte bertaraf ele. Ay Allah sen yad verre müntekim olan adua bu hisarı min bin beraberin düşmenlerimize nazil ele. Allah memaleç-i İslami zelil olup bunların ayağının altında. İsrail'i getirip salıplar memleketlere memaleç-i İslami'ye. İsrail'in kabağına kırmızı faş salıplar. 75 il Allah sənin peyğəmbərin ümmətini öldürənləri yuxarı başda yerləşdiriblər. Allah sənin qeyrətin var dinivə, qeyrətin var ümməti peyğəmbər və qeyrətin var peyğəmbər və qeyrətin var ayəti zülmünə sitiz eləməğə. Allah İsraili xavru zəlilimizlə həll elə. Onlar ki İsraillə adi saz eləməklə xəyanət ediblər ümmətə. Allah onların üzün geri elə. Damarlarında qanların qurut. Tədbirlərin tədmir elə. Ey ətuf olan Allah, sən yad verən bu gecənin ehtiramına, əmraz-ı nəfsanimizə əlaz mərhəmət elə. Allah biz bura gəlməmişik, bir sadə bir şey bizim qabağımıza qoyasan, xuda hafiz, xoş gəldin. Ağlı itərin məqama, tübudiyyəti, mərifəti səndən istəyir. Allah bizi öz məhəbbətində biqərar elə. Məhəbbət imamı zamanda, mərifət imamı zamanda bizi biqərar elə. Əhl-i beytlə bizi məhrəm elə. Allah Quranına məhrəm elə. Allah bu gecə deyilər müstəva müstəzabdi. O eşkinə, o rəğbətinə dərgaha gəlmişik. Hər yerdə bu gecə ehya eləyəcəklər. Əllərin göyə qalxızacaqlar. Allah müstəzab elə. Allah səni yad verəm ismi əzəm və ismi müstəsər və. Səni andı verirəm xudaya rəhimiyyət və rəhmaniyyət və.
Memleketimizin izzetin, memleketimizin şoketin, memleketimizin kudretin, kudret-i siyasisin, kudret-i iqtisadisin, kudret-i fərhəncisin. Ay Allah, ay Allah, ay Allah, cümbəcün artıqraq elə. Onlar ilki Azərbaycan memleketindən bizə qoşuldular ələn bu duayı kümeldə. Bizlə qulaq astılar, biliyəm, Lənkərandan, Cunubi Azərbaycandan, Bakının özündən bizlə ələn həmrəh olanlar var. Türkiyədən bizlə həmrəh olan var. Rusiyadan bizə qoşulanlar var. Avropadan bizə qoşulanlar var. Allah hər kəs bizə qoşuldu. Nalə elədir Əmir Əli İslamın inşası ilə, duası ilə. Allah hamılarını istədir, mərhəmət elə. Hər kəsin qəlbində nə hacəti var, dilimə cari olmadı. Allah onu mərhəmət elə. Allah, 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 Allah. Onlar üçün məmləkətə xəyanət eləyirlər. Onlar üçün rüşvənin qapısına çeylər. Onlar üçün sermaye ictimai vusuq merdumini aradan aparırlar. Allah onları özün aradan apar. Allah şu edalarımızı bize dua qu elə. Qanların memleketimize əsvab-ı xeyri bərəkət elə. Ahir nimi Şabanımız qərar vermə. Allah Rəcəb ayı, Şaban ayı, nimi Şaban. Biz dəftir Rəcəb, hamısı müqəddəmə oruçluğa. Allah behtərin oruçluğu bizə nəsib elə. Allah şəb-i qədirdə müqəddəratımızı xeyr elə. Allah şəb-i qədrinin hürmətinə xatir şovkət rəhbərini artıqraq elə. Zəmini şəmatəti Allah məmləkətimizə fərahəm eləmə. Münafıqları, səltənət tərəfləri, onlar içi əlləri Amerikanın əlindədir. Onlar içi rəsanəhayı manidə baxıb onları gətirəylər bizim cəməmizdə, nəşr eləylər. Onlar içi dəsturlarını oradan alıylar. Allah onların şərrini özlərinə gətər. Allah zəmini şəmatəti fərahəm eləmə. Bağlantarı nimət-nimət-i rəhbəriyyət, məqam-ı məzzəm-i rəhbəri, bu zəhra balası, bu seyyid-i xurasani, Allah bu büzür cəvari, həmən seyyid-i xurasani qərar verici rivayətlərdə varıd olub. Allah bu inqilabi, məqam-ı məzzəm-i rəhbərin əli ilə, millətimizin himməti ilə, Ağa Həzrəti Vəliyyəsinə təqdim elə vəqtə, bizi məhvə gələ, üç dəfə bəbərəkət-i salavat və Muhammed və Ali Muhammed.